İyunun 22-si saat 10:22 radələrində 1974-cü il təvəllüdlü Böyük Britaniya vətəndaşı Kan Wellings ilan sancması səbəbiylə xəstəxanaya yerləşdirilib. Kan Wellings hadisənin Füzuli rayonunun Dədəli kəndində baş verdiyini bildirib. Ona ilkin tibbi yardım göstərilib. Hazırda vəziyyəti stabildir. Britaniya vətəndaşı daha ixtisaslı müayinə üçün Bakı şəhəri Kliniki Tibbi Mərkəzin toksikologiya şöbəsinə köçürülür.